Nənəmlə babam uzun illər çalışıb, indi təqaüddədirlər. Baş başa verib həyatlarını yaşayırlar. Onlar üçün bu yaşdan sonra əsas sağlamlıqdır. Onlar mənim sabahım üçün narahat deyirlər. Firavan gələcəyimizdən əmindirlər. Çünki bizi düşünən biri var. Gənclər dünyanın hər yerində eynidir. Biz öyrənmək, əylənmək, aktiv olmaq, sağlam nəsil kimi yetişmək istəyirik. Amma biz bütün günümüzü yalnız kitab oxumaqla keçirmirik. Əylənirik, öyrənirik, idmanla dostluq edirik. Hər zaman üzümüz gülür. Çünki bizi düşünən biri var. Qazancını evinin və ailənin, əzizlərinin ehtiyaclarına xərcləmirsənsə, onların üzünə gülər üzlə, açıq alınla baxmırsansa, demək, sən həyatda çox şey itirmisən. Deyirlər, o xalq bəxtəvərdir ki, onun ailə başçıları səhərlər işə, axşamlar isə evə tələsirlər. Mən əminəm ki, ölkəmizdə hamı üçün yeni iş yerləri açılmağa davam edəcək. Bir sözlə, hər kəs öz əməyinin nemətini dadacaqdır. Çünki bizi düşünən biri var. Açığını deyim, köhnə sürücülərin danışdığını işləndə bəzən sürücü olmaq fikrindən daşınmaq istəyir. Narahat yollardan, uzun zaman itkilərindən, texnikanın tez-tez dağılmağından, yollarda gecələməli olmaqlarından danışardılar. Bu yolların, körpülərin nə vaxtsa yenilənəcəyinə və təmir olunacağına ümidləri yox imiş. İndi köhnə sürücülərdən əmnəndir. Müasir və rahat yollarla maşın sürücü, mənzil başına tez çatırır, ailəmizə və ev eşiyimizə daha çox zaman ayıra bilirik. Belə də olmalıdır. Çünki bizi düşünən biri var. Biz bizi düşünənin yanındayız.